Qərbi Azərbaycan Mədəni İrs Əlişləri və Turizm Təşkilatının 22 Bəhmən Məktəbinin həyətində təşkil etdiyi sərgidə radikal kürdlərin xüsusi aktivlik göstərdiyi müşahidə olunur. Onlar hər zamanki adətlərinə sadiq qalaraq, yenə də Urmunun yerli əhali xüsusilə də turistlərə kürd şəhəri kimi təqdim etməyə çalışır. Bunu nümayişkaranə şəkildə kürd dilində müxtəlif mərasimlər keçirmək, kürd geyimi geymək, müəyyən vərəqələr yaymaq kimi vasitələrdən istifadə edərək həyata keçirirlər. Qərbi Azərbaycan Mədəni İrs Təşkilatı isə bütün bunlara göz yumaraq, onlara sərginin əsas bölümlərindən birini ayıraraq lazımi dəstək verir.